Salam dostlar, bu videoda size satışlarınızı artırmanın yolunu diyeceğim. Yani eğer sizin bir biznesiniz varsa satışları necə artırmaq olar? İndi onun size yolunuzu diyeceğim. Satışları artırmaq için sözsüz ki size müştəri lazımdır. Düzdür mü? Yani müştəri olmasa siz satışları artırabilmezsiniz. Bakın burada yazılan müştəri. Müştəri için de, müştəri elde etmek için de size ne lazımdır? Müştəri elde etmek için reklam verilmelidir. Düzdür mü? Yani daha çok insana çatmak için ve daha çok müşteri elde etmek için reklam olmalıdır. Ama reklam olması için de ise content lazımdır. Content. Yani bu ne demektir? Ve burada gördüğünüz gibi üç bucak bir vəziyyət alınır. Üç bucak alınır burada. Birinci biz hardan başlamalıyıq? Birinci biz content yaratmalıyıq. Birinci olarak. Yani ilkin olarak bizi content yaratmalıyıq. Content ne demektir? Content o demektir ki videodur, şəkildir. Yani İstəyirsə Instagram'dan söhbət geçmir. Bütün platformlarda adətən indi Instagram daha çox aktivdir. Reklama çıxmadan öncə birinci content yaradırıq. Biz yaratdığımız content vasitəsilə hər gün content yaradılmasından gedir. Yəni pastayanla hər gün daimi şəkildə paylaşımların olması birinci sayı üstünlüyü verəcəksə sonra keyfiyyətə. Contentin yaradılmasından gedir. İkinci isə sizə müştəri gələcək. Onsuz da yaratdığınız contentdən müəyyən qədər sizə müştəri gələcək. Gördüyünüz kontentiniz yaranır. Yaratdığınız kontentin müştəri gəlirsə müəyyən qədər artıq siz işi böyütmək üçün reklama keçəcəksiniz. Və bu iş daimi gələcək. Yəni belə deyil də, yəni birinci kontent olmalıdır sözsüz ki, reklam burada məsəl üçün kontent olmalıdır ki, siz həmin kontentdən reklam verə biləsiniz. Yəni bu davam edən bir döngüdür. Verdiyiniz reklam müştəri gətirəcək sizə. Yəni bu reklam vasitəsilə reklam verəcəksiniz, həm kontent, həm kontent müştəri gətirir, həm reklam müştəri gətirir. Yəni bunun ikisi də müştəri gətirir. Yəni content, reklam da müştəri gətirir, content də müştəri gətirir. Yəni müştərilərə siz belə deyək, öz qarşısına çıxırsınız müştərilər. Təsə bütün platformalarda paylaşım eləsəz daha yaxşıdır, amma sözsüz ki, daha çox biz Instagram-a üstünlük veririk, Instagram və Facebook-a. Amma mən özüm bütün platformalarda paylaşım edirəm. Yəni bu davam eləyən bir döngüdür. Yəni reklam müştəri gətirir. Yəni bu birisi nə demək istəyirəm. Bu proses daimi getməlidir. Yəni siz daimi şəkildə kontent paylaşmalısınız, reklam daimi getməlidir və müştərilərdən gələn pulun müəyyən hissəsini ən azından heç olmasa bir özünü indi baxıb siz yatırmalısınız reklama. 30% yatırmalısınız reklama, amma kontent də getdikcə kontentin sayını da artırmalısınız, keyfiyyətini də artırmalısınız. Yəni kontentin sayı və keyfiyyəti mütləq şəkildə artmalıdır ki, gedişi daha da böyüyəcəksiniz. Yəni belə də getdikcə qrafik belə olacaq. Birinci başlayırsınız belə, gedir işi daha da çox böyüdürsünüz. Yəni bu proses belə nə olur?